Mən heç bir ölkə tərəfindən, heç bir xalq tərəfindən idman yarışlara kimisə göndərməmək, onlar üçün nəsə bir hansı bir qadağan eləməyə, problem yaratma, mən onun tərəfdarı qətli ola bilmərəm. İdman yarışı, İslam oyunları, həmrəli oyunları, dostluq, sülh oyunları, sözsüz ki, mən belə düşünürəm ki, baxmayaraq ki, hansı bir qonşu ölkələ münasibətlərdir, onlar mütləq bu məsələlərdə bir-birini dəstəkləməlidirlər. Fələstin komandası burada iştirak edib, hansı bir idman növündə problem yaranmışdır. Sözsüz ki, daha axıra kimi mən səbəbi deyə bilmərəm sizə, mən araşdırmağa vaxt yox idi. Amma biz istəyərdik ki, heç vaxt nə bir qonşuluqda olan ölkələr, nə siyasət idmana qatılmasın.